Salam, bura Bax TV kanalının izləyiciləri və abunə çələri. Dostlar, gördüyünüz kimi bir-bir buraxırlar, çox adamı buraxmırlar, orada gördüyünüz kimi nə qədər insan var qabağda. Dostlar, gördüyünüz kimi Azərbaycan-Türkiyə bayrağı. Dostlar, hələ gördüyünüz kimi hələ hazırlıq gedir, hələ parad başlamayıb. Burada gözsüz insanlar yavaş-yavaş artır. Gördüyünüz kimi hərbi parad artıq başladı. Gördüyünüz kimi hərbi paraddır. Dostlar, ordumuzdur. Hərbi parad artıq başlayıb. Əsgərlərimiz də gəlir. Gördüyünüz kimi əsgərlərimiz qabaqdan gəlir. Bu da əsgər hərbi maşınlardır. Parad davam edir dostlar. Demək olar ki, bir 15 dəqiqə olar başlayıb. 15-20 dəqiqə olar. Pilotsuz təyyarələr. Dostlar, gördüyünüz kimi çox gözəl keçir parad, bütün hərbi texnika nümayiş olunur. Bir də əsgərlərimiz Azərbaycan-Türkiyə marşı ilə addımlayırlar. İki dövlət, bir millət, qardaş Türkiyə-Azərbaycan. Bu da hərbi texnikamızdır, ən müasir hərbi texnikalarımız Azərbaycanın ən müasir. Bildiyiniz kimi hər yerdən alırıq, biz Türkiyədən, qardaş Türkiyəmizdən, başqa ölkələrdən. Əsas odur ki, Türk dünyası gücüdür bu. Yəni bizim gücümüzdür bu. Allah bütün əsgərlərimizi canı sağ eləsin, bütün əsgərlərimizi qorusun. Gördüyünüz kimi əsgərlərimiz gəlir, qabağdadır. Yanıblar orada, xüsusi təyinatlılardır.
Gözətçilərimiz gördüyünüz kimi dostlar. Marş eləyirlər. Azərbaycan əskərlərimiz, bizim qitlərimiz xüsusi təyinatlılardır dostlar. Gördüyünüz kimi arka arkaya gəlir. Hərbi maşınlardır, bizim raket, bütün hərbi texnika burada nümayiş olunur dostlar. Ən son hərbi texnikalarımız Azərbaycanlı. İnşallah torpaqlarımızı azad edəyərik. Burada baxıb. Əl çalır, əskərlərimizi alışırlar, dostlar.